Şəkər xəstəliyi olanların ayaq dırnağının uzanıb ətə keçməsi amputasiya səbəb ola bilər. Bu sözləri S TV-də yayımlanan canlı həkim qəbulu proqramında professor Adil Qeybulla söyləyib. Diyabetik ayağı olan xəstələr, çünki şəkərlidiyabetdə diyabetik ayaq demək olar ki ə adətən olur. Ona üçün ki, şəkər xəstəliyinin nəticəsində burada damarların, sinirlərin, toxumaların zədələnməsi baş verir. Ona görə də bu cür irinləmələr, bu cür zədələr mütl ə, mütləq nəzarət altına alınmalıdır. Çünki bunlar diabetik fleqmoniyə və sonda amputasiya gətirib çıxara bilər. Həkim şəkər xəstələrinə dırnağın ətə keçməsi hallarında nə etməli olduğundan bəhs edib. Yaxşı olar ki bu xəstə cərrah müraciət etsin. Həmin zona, dırnağın kənarı hissəsi rezeksiya olunub, tam təmizlənməlidir. Ondan sonra müxtəlif yanaşmalar var. O dırnaq yatağının həmin kənarı hissəsi ləğv edilir. Orda müxtəlif əməliyyatlar, tikmələr və s. şəklində həmin yataq ləğv edilir və ondan sonra bitirilir. Yəni bu cür ə e, məsələ varsa bil də həmin şəxs öz dırnağını tutarkən onun kənar hissələrini mütləq həmişə götürməliydi. Çünki dırnağın mərkəz hissəsi tutulur, amma kənar hissələri qalır, olar gedib dırnağa kənar kənar qənarları mütləq qaldırıb kəsmək lazımdır, çünki onlar ilişir toxumalara və orada ilinləmə törədirlər. İzləyicinin sualına cavab olaraq mütləq cərrahə müraciət edilməli və həkim ilkin tədbirləri görməli, irini aradan qaldırmalıdır deyə Adil Qeybulla cavab verib.